Bəzən insanlar bunu əlaqələndirir ki, illa ki, hamiləliyə bağlıdır. Mən də pasiyentə deyirəm, hər bir kəs bir ananın övladıdır. Belə çıxır ki, onda hər bir anada biz bu varikozu görməliydik. Bəzi insanlar əlaqələndirir ki, doktor, mən uzun müddət ayaq üstəyəm. Mən düşündüyüm, hər bir işləyən fərd ya ayaq üstə, ya oturaq halda işləyəcəkdir. Bəzən də insanlar bunu oturaq vəziyyətlə əlaqələndirir. Bəzən də insanlar bunu daha çox ağır yüklə əlaqələndirə bilirlər. Xüsusən də sport zallarda bilavasitə ağır qaldırmaqla əlaqələndirirlər. Amma yenə də bir baxsaq, bir idman zalında 100 nəfər varsa, heç də 100 nəfərdə varikoz yoxdur. Bunun az bir qismində varikoz var. Bəzən insanlar bunu artıq çəki ilə bilavasitə əlaqələndirə bilir ki, amma burada da şərt var. Müəyyən insan var 150 kilo, heç ayağında bir kapilyar yoxdur. Amma müəyyən insan var, 100 kilo, ayağında çox sayda damarlar var. Yəni, sözümün mahiyyəti ondan ibarətdir ki, varikozun əslində səbəbi elmə məlum deyil. Bu sadalanların hər biri risk faktorudur. Kimdə defekt varsa, həmin defekti daha qısa zamanda təzahür etməsinə səbəb olacaqdır.